Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlul uqdata min lisani yefkahu kavli. Aziz Müslümanlar, hamınızı eləcə də özümə Allahdan qorxmağı nəsib edirəm. Bugün biz sizə Müslümanın yemək ədəblərindən danışacaq. Qeyd edək ki, bu ədəblər üç qismə bölünür. Yeməkdən əvvəl, yemək əsnasında və bir də yeməkdən sonra yerinə yetirilən ədəblər. Yeməkdən əvvəl yerinə yetirilən ədəblərə gəlincə, birincisi və ən əsası yediyiniz yeməyin halal və təmiz ruzilərdən olmasıdır. İmam Müslim rahimehullahın səhihində rivayet edilmiş hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir: Əyyətən Allah peyğəmbərlərə nəyi əmr etmişdirsə, möminlərə də onu əmr etmişdir. Uca Allah buyurur: Ey peyğəmbərlər, təmiz və halal nemətlərdən yeyin və yaxşı işlər görün. O həmçinin buyurur: Ey iman gətirənlər, sizə ruzi kimi verdiyimiz təmiz və halal nemətlərdən yeyin. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm uzun müddətli səfərə çıxmış, saçları dağınıq, üst başı da toz torpaq içində olan və bu halda əllərini göyə qaldırıb, Ya Rab, Ya Rab deyə yalvaran birisini xatırlatdı. Peyğəmbər sallallahu aleyhi və sələm davam edib dedi: Halbuki onun yediyi haram, içdiyi haram, yediyi haram, haramla böyümüşdür. Beləsinin duası necə qəbul ola bilər? Hədisdən aydın başa düşülür ki, mömin adam halal və təmiz ruzilərdən yeməlidir. İkinci yemək ədəbi, yeməyi sadəcə mədəni doldurmaq üçün yox, Allahın rızasını qazanmaq və onun əmrini yerinə yetirmək üçün yerinə yetirilməlidir. Əgər adam bədəninin ibadət üçün qüvvətli olmasından ötürü və Allahın Əl-Əraf surəsindəki yeyin için əmrini yerinə yetirmək niyyəti ilə yemək yiyirsə, etdiyi əmələ görə savab qazanır. Çünki səhih hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, əməllər niyyətlərə görədir. Yemək ədəbinin üçüncüsü, yeməkdən əvvəl əlləri yumaq məsələsidir. Müxtəsər olaraq qeyd edək ki, bu xüsusda heç bir hədis rivayet edilməyib. Lakin, təmizlik imanın yarısıdır hədisinə və başqa bu mənada olan hədislərə əsasən demək olar ki, çirkli əlləri yeməkdən qabaq yumaq bu hədislərdə qəsd edilən təmizliyə aiddir. İmam Əhməd İbn-i Məin rahiməhumullah və bir çoxları bu rəydə olmuşlar. Əllər təmiz olduğu təqdirdə isə yeməkdən əvvəl onları yumaq nə vacib, nə də müstəhəb sayılır. Yəni, əlləri yumadan süfrəyə oturmaq olar. Yeri gəlmişkən, qeyd edək ki, yeməkdən əvvəl dəstəmaz almaq barədə hədislər varid olub, lakin bunların hamısı zəif hədislərdir. Yəni, yeməkdən əvvəl dəstəmaz almaq nə vacib, nə də müstəhəbdir. Yalnız cənabətli halda olmaq istisnadır. Belə olduqda, dəstəmaz almaq müstəhəbdir. Bu xüsusda rəvayət edilmiş hədisdə Cəbir ibn Abdullah radiyallahu anhuma demişdir: Bir dəfə Rasulullah sallallahu aleyhi və səlləmdən cünub olan kimsənin bu halda yemək yeməsi yaxud su içməsi yaxud yatması caizdirmi? Deyə soruşdular. Rasulullah sallallahu aleyhi və səlləm belə cavab verdi: Bəli, əgər namaz üçün dəstəmaz aldığı kimi dəstəmaz alarsa, bunlardan istədiyini edə bilər.
Bu hadisi İbn-i Mace Sünen eserinde rivayet etmiş ve Şeyh Albani rahimahullah onun müteber olduğunu demiştir. Dördüncü yemeği edebi budur ki, eğer adam bir başkasının konağı olsa ve karşısına koyulan yemeğin ne olduğunu bilmese, o yemek hakkında mütlak soruşmalı ve eğer bu yemek haram buyurulan bir şey olarsa ondan yememeli ve başkalarına da bunun şeriat tarafından qadağan edildiğini bildirmelidir. Necə ki, Peygamber sallallahu aleyhi ve sellem döyüşlerin birinde kazanda pişirilen etin hardan elde edildiğini soruşmuş ve nihayet onun qəsb edilmiş heyvanın əti olduğunu bildikdə o yeməkdən yeməyi sahabələrinə qadağan etmişdir. Və əgər adamın qarşısına xoşuna gəlmədiyi, lakin halal sayılan yemək qoyularsa, o halda özü ondan yeməsə də o yeməyi pisləməməlidir. İmam Buxari rahimahullahın rivayet etdiyi hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm heç vaxt, heç bir yeməyi pisləməzdi. Yemək xoşuna gəldikdə onu yiyər, əks halda isə onu tərk edərdi. Başqa rivayətdə də xəbər verilir ki, Rasulullah sallallahu aleyhi və səlləmin yanında səhra kərtənkələsini yiyirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm onu görür, özü ondan yemir, çünki xoşlamır. Lakin yiyənlərə də onu qadağan etmir. Və o yeməyi pisləmir. Beşinci ədəb budur ki, yemək yiyilən qablara diqqət yetirilməlidir. Belə ki, İslam şəriəti bizə qızıl və gümüş qablarda, ha belə qızıl və gümüş qaşıq, bıçaq və çəngəllə yemək yeməyi qadağan etmişdir. İmam Buxari və Müslimin səhihlərində rivayət edilmiş hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Qızıl və gümüş qablarda su içməyin. Belə qablarda yemək də yeməyin. Həmçinin murdar bir şey bulaşmış qablarda yemək içmək də qadağandır. Bu xüsusda da yenə İmam Buxari və Müslimin səhihlərində rivayet edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabəsi ondan: "Ey Allahın peyğəmbəri, biz kitab əhlinin diyarında yaşayırıq. Onların qablarında yemək yeyə bilərikmi?" deyə soruşmuş. Peyğəmbər sallallahu aleyhi və səlləm də ona belə buyurmuşdur: "Əgər yemək içmək üçün başqa qablar tapsanız, kitab əhlinin yediyi qablarda yemək yeməyin. Yox, əgər yemək içmək üçün başqa qab tapmasanız, o qabları yuduqdan sonra onlarda yemək yeyə bilərsiniz." Altıncısı, yemək süfrəsinə oturmaq ədəbidir. Rivayet edilir ki, Abdullah ibn Busr radiyallahu anh demişdir: "Yeməyin qıt olduğu bir gündə Peyğəmbər sallallahu aleyhi və səlləmə bir qoç gətirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm əhli əyalına bu qoçu bişirin, ondan da çörək hazırlayın" deyə buyurdu. Peyğəmbər sallallahu aleyhi və səlləmin qarra deyilən və 4 kişinin qaldıra biləcəyi böyük bir sinisi var idi. Səhər açıldıqda bu sinini gətirib, yeməyi onun içinə qoydular. Cəmaat bu yeməyin başına yığışdıqda, Peyğəmbər sallallahu aleyhi və səlləm cəmaatla bircə dizi üstə süfrənin qırağına oturdu. Onda bədəvilərdən biri ona: "Bu nə oturuşdur?" dedi. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: "Allah məni inatkar və dikbaş yox, ehtirama layiq bir qul etmişdir." Bu hədisi Abu Davud rahimahullah rivayet etmiş və Şeyh Albani rahimahullah onun səhih olduğunu demişdir. Bu hədisdə süfrə arxasında oturmaq ədəbi zikr edilir. Qeyd edək ki, yemək süfrəsinin yerdən olması məsləhətdir və süfrə arxasında iki diz üstə oturmaq yaxud sol ayağın üstündə oturub sağ dizi dikəltmək sünnədir. Həmsinin bardaş qurub oturmaq da olar. Xüsusilə qeyd edək ki, bu cür oturuş təvazökarlıq əlamətidir. Həm də belə oturub yemək yedikdə
Adam şer tuluğu sayılan qarnını tamamilə yeməklə doldurmur. Bu cür oturuşda adam yeyib doyanda mədəsinin üçdə biri yeməklə dolmuş olur. Qalan üçdə ikisi isə su və hava üçün qalır. Bu da həmçinin yemək ədəbinə aiddir. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnsanın ən çox şər doldurduğu tuluq onun qarnıdır. Adəm övladına belini dik tutacaq qədər az miqdarda loxmalar yemək bəs edər. Və əgər daha çox yemək istəyərsə, onda mədəsinin üçdə birini yemək üçün, üçdə birini su üçün, üçdə birini də hava üçün ayırsın. Bu hədisi Tirmizi rivayət etmiş və Şəxalbani onun səhih olduğunu demişdir. İbn Racə İbrahimullah Cəmiül Ülüm və Hikmə əsərində deyir ki, bu hədis tibbin bütün əsaslarını özündə cəm edən bir bünövrədir. Rivayət edilir ki, hicrətin 243-cü ilində vəfat etmiş xristiyan həkim İbn Əbu Məsivəy Əbu Xeysəmənin kitabında bu hədisi oxuduqdan sonra demişdir. Əgər insanlar bu hədisdə deyilənə əməl etsəydilər, sağlam olardılar. Beləliklə də nə bir xəstəxana qalardı, nə də bir əczaxana. İbn Rəcə İbrahimullah davam edib deyir, demək, bütün xəstəliklərin səbəbi həddən ziyadə yeməkdir. Başqa bir hədisdə də Rasulullah sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən söykənmiş halda yemək yemirəm. Bu hədisi İmam Buxari rivayət etmişdir. Demək, söykənmiş və ya dirsəklənmiş halda yemək yemək sünnəyə ziddir. Yəni məkruhdur. Bu xüsusda İbnül Qeyyim rahiməhullah Zadül Mead əsərində belə deyir. Söykənmək üç cürdür. Birincisi, sağ və ya sol tərəfə dirsəklənmək. İkincisi, ayaqları uzadıb bir-birinin üstünə aşırtmaq və söykənmək. Üçüncüsü də iki əldən birinə söykənib digəri ilə yemək yemək. Bunların hər üçü sünnəyə ziddir. İmam Nəxai rahiməhullah deyir ki, sahabələr və onlardan sonra gələnlər də dirsəkləndikləri halda yemək yeməzdilər. Yedinci ədəb, yeməyi cəmaatla bir yerdə yeməyin müstəhəb olmasıdır. Bir qədər əvvəl qeyd etdiyimiz hədisdə, cəmaatla birlikdə yemək yeməyin sünnəyə muvafiq olması bildirilir. Bu da yemək ədəblərinə aiddir. Xüsusilə də ailə yemək yedikdə bir yerdə süfrəyə oturub yemək yeməlidir. Belə etməlidir ki, yeməkdə bərəkət olsun. Rasulullah sallallahu aleyhi və səlləm bu xüsusda buyurur ki, bir nəfərin yeməyi iki nəfərə, iki nəfərin yeməyi dörd nəfərə, dörd nəfərin yeməyi isə səkiz nəfərə bəs edər. Bu hədisi İmam Müslim rivayət etmişdir. İmam Buxarinin səhihində də xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həmişə cəmaatla bircə yemək yiyərmiş. Ənəs radiyallahu anh rivayət edir ki, Rasulullah sallallahu aleyhi və səlləm nə masa arxasında, nə də ayrıca nimçədə yemək yemişdir. Ravi Yunus rahimahullah deyir ki, mən Qatədədən soruşdum, onlar yeməyi nəyin üzərində yerdilər? Qatədə dedi, yerdən salınan süfrələrin üzərində. Hədisdən aydın başa düşülür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm masa arxasında yox, yerdən salınan süfrə arxasında oturub yemək yiyərmiş. Həm də cəmaatla bir yerdə. Sahabələr də həmsinin fərdi şəkildə yemək yeməzdilər. Nafi rahiməhullah rivayət edir ki, İbn Ömər radiyallahu anhümanın yanına onunla birlikdə yemək yeməsi üçün bir yoxsul gətirilməyincə yemək yeməzdi. Bu hədisi Buxari və Müslim rivayət edib. Həmçinin Beyhaqinin
Şuab-ül İman eserinde rivayet edilir ki, Abdullah İbni Abbas radiyallahu anh demiştir. Benim için cemaatle birce oturup duz yemek, təşkiliyə çekilip fəluzəc yemekten daha sevimlidir. Fəluzəc, bal, yağ ve un karışığından hazırlanan şirniyyatdır. 8-ci yemek ədəbi yeməyə başladığıda Bismillah deməkdir. Ve bu vacibdir. Rivayet edilir ki, Ömer ibn Ebu Sələmə radiyallahu anh demişdir. Mən Peygamber sallallahu aleyhi ve sellemin himayesi altında büyüyen bir uşağıydım. Yemek yiyəndə mən əlimi qabın hər tərəfinə uzadardım. Bir dəfə Peygamber sallallahu aleyhi ve sellem mənə belə buyurdu. Balaca, Bismillah de. Özün de sağ əllə və öz qabağından ye. O gündən bəri mən yeməyi ancaq bu qaydada yeyirəm. Bu hədisi İmam Buxari öz səhihində rivayet etmişdir. Xüsusilə qeyd edək ki, Bismillah sözünə Allahın Ər-Rəhman və Ər-Rəhim adlarını əlavə etmək olmaz. Yəni, yeməyə başladıqda Bismillahirrahmanirrahim demək sünnəyə ziddir. Bu haqda heç bir hədis varid olmayıb. Odur ki, Bismillah deməklə kifayətlənmək vacibdir. Və əgər Bismillah demək yaddan çıxıb və yemək əsnasında yada düşübsə, onda bu kəlməyə əvvələhu və əxirahu sözünü əlavə edirsiniz. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdur. Sizdən biriniz yeməyin əvvəlində Allahın adını çəkməyi unutsa, qoy Bismillah əvvələhu və əxirahu. Əvvəlində də, axırında da Allahın adı ilə desin. Bu hədisi Əbu Davud rivayet etmiş və Şeyx Albani onun səhih olduğunu demişdir. Yeməyə başladıqda Bismillah deməyin faydası budur ki, o yemək bərəkətli olur. Şeytan bu yeməkdən məhrum olur. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Adam evinə girərkən və yeməyə başlayarkən Allahı zikr etsə, şeytan yanındakılara deyər, burada sizin üçün nə gecələməyə yer, nə də yemək var. Əgər evə daxil olduqda Allahı zikr etməzsə, şeytan, siz gecələməyə yer tapdınız deyər. Və əgər yeməyə başladıqda Allahı zikr etməzsə, şeytan, siz həm gecələməyə yer, həm də yemək tapdınız deyər. Bu hədisi İmam Müslim öz səhihində rivayet etmişdir. Başqa bir rivayətdə də deyilir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm səhabələrindən 6 nəfərlə birlikdə yemək yeyirdi. Bu vaxt bir bədəvi gəlib 2 loxmaya bu yeməyin hamısını yedi. Onda Rasulullah sallallahu aleyhi və səlləm dedi, əgər Bismillah desəydi, bu yemək sizə bəs edərdi. Bu hədisi İmam Buxari Əl-Ədəbül-Mufrad əsərində rivayet etmişdir. Başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Mömin adam bir qarna yiyir, kafir isə 7 qarna yiyir. Bu hədisi də İmam Buxari və Müslim rivayet etmişdir. Yəni, ikisinin də mədəsi eyni olduğu halda mömin adam bir qədər yeməklə doyur, yeməyi bərəkətli olur. Kafir isə 7 dəfə ondan çox yiyir. Yeri gəlmişkən, qeyd etmək lazımdır ki, yeməyə başladıqda bir nəfərin hamının adından Bismillah deməsi kifayət etmir. Yeməyə başlayan hər kəsin Bismillah deməsi vacibdir. Onu da qeyd etmək lazımdır ki, yeməyə başladıqda Bismillah dedikdən sonra bu yemək üçün bərəkət də diləmək müstəhəbdir. Hədisdə zikr edilir ki, dua edib deyirsiniz, Allahumma bərik lənə fihi və ət'imnə xayran min. Allahım, bunu bizim üçün bərəkətli et
ve bize bundan daha hayırlısını nasip et. Dokuzuncu yemeğe de budur ki, eğer süfrede yaşlı adam varsa, ondan evvel yemeğe başlamak beğenilmir. Onuncu edeb de budur ki, birisi yemeğe başladıkta Bismillah demese, bunu onun yadına salmak, hatta Bismillah demeden elini yemeğe uzadarsa, onun elinden tutup saklamak gerekir. Her iki edebi özünde cem eden hadiste rivayet edilir ki, Hüzeyf ibn-i Yemen radiyallahu anh demiştir. Biz Peygamber sallallahu aleyhi ve sellem ile birlikte süfre başına oturduqda, o elini yemeye uzatmayınca biz elimizi yemeye uzatmazdık. Yine bir gün biz onunla beraber bir süfrede yemeye oturduk. Hele bu vaxt bir kız uşağı bizim yanımıza geldi. Sanki arkasından kimse onu iteleyirdi. O gelip Bismillah demeden elini yemeye uzattı. Peygamber sallallahu aleyhi ve sellem onun elinden tutup sakladı. Daha sonra bir bedevi süfreye yakınlaştı. Onu da sanki arkasından kimse iteleyirdi. Peygamber sallallahu aleyhi ve sellem onun da elinden tutup sakladı. Sonra dedi, şeytan istiyor ki, yemeğe başladıkta Allah'ın adı zikredilmesin ve o yemekten yiyebilsin. O bu kız uşağını getirmişti ki onun sayesinde bu yemekten yiyebilsin. Lakin ben onun elinden tutup sakladım. Sonra bu bedevini getirdi ki onun sayesinde bu yemekten yiyebilsin. Ben onun da elinden tutup sakladım. Canım elinde olan Allah'a and olsun ki bu kızın ve bu bedevinin eli ile birlikte şeytanın eli de benim elimin içindedir. Bu hadisi İmam Müslim rivayet etmiştir. Yemek edeblerinin ikinci kısmına, yani yemek esnasında yerine getirilen edeblere gelince, bunlardan ikisi bir kadar evvel zikrettiğimiz hadiste bildirilir. Hemen hadiste Peygamber sallallahu aleyhi ve sellem Ömer ibn-i Ebu Seleme'ye radıyallahu anh'a sağ eliyle ve öz qabağından yemeği emredir. Yemeği sağ elle yemek vacibdir. Çünkü sol elle şeytan yiyir. Bu hususta ayrıca hadiste Peygamber sallallahu aleyhi ve sellem belə buyurur. Qoy sizlerden herkes sağ eliyle yesin, sağ eliyle içsin, sağ eliyle götürsün ve sağ eliyle versin. Çünkü şeytan sol eliyle yer, sol eliyle içer, sol eliyle verer ve sol eliyle götürer. Bu hadisi İbn-i Mace rivayet etmiş ve Şeyh Albani onun sahih olduğunu demiştir. İmam Müslim'in sahihinde de rivayet edilir ki, bir kişi Peygamber sallallahu aleyhi ve sellemin yanında sol eliyle yemek yerken, Peygamber sallallahu aleyhi ve sellem ona sağ elinle ye diye buyurdu. Adam isteza ile bacarmadım dedi. Peygamber sallallahu aleyhi ve sellem de hiç bacarmayasan diye ona beddua etti. Ve dedi, bu adama sağ eliyle yemeye ancak tekebbürlüğü mani oldu. Sahabe Seleme bin Ekva radıyallahu anh deyir ki, bundan sonra həmin adam sağ elini ağzına apara bilmedi. Həmin eli iflic oldu. Yeri gelmişken qeyd edək ki, çəngəl, qaşıq və bıçaqla yemək caiz olsa da, sağ əllə yemək, xüsusilə də üç barmaqla yemək sünnəyə daha yaxındır. Bu xüsusda rivayet edilmiş hədisdə xəbər verilir ki, Resulullah sallallahu aleyhi ve sellem yemeği üç barmağı ile yer ve yemeğden sonra bu barmağlarını yalayardı. Bu hadisi İmam Müslim öz sahihinde rivayet etmiştir. Bu hadiste Peygamber sallallahu aleyhi ve sellemin yemek edebi hususunda iki güzel hislet zikredilir. Birincisi, yemeği üç barmağla, yani baş, işare ve orta barmağlarla yemek. Qeyd etmək lazımdır ki, üç barmaqla yemək narahat olduğu təqdirdə
sağ əlin bütün barmaqları ilə yemək caizdir. İkincisi isə yemək yedikdən sonra barmaqları yalamaqdır. Bunun hikməti digər hədisdə açıq aydın bildirilir. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurur. Biriniz yemək yedikdən sonra barmaqlarını yalasın. Çünki o, bərəkətin, yeməyin harasında olduğunu bilmir. Bu hədisi də İmam Müslim rəvayət edib. İmam Buxarinin rəvayətində də xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdur. Biriniz yemək yedikdə əlini yalamayınca və ya əhli əyalına yalatdırmayınca onu heç nəyə silməsin. Demək, yeməyi tam şəkildə yemək lazımdır ki, yeməyin bərəkətinə nail olasız. Bu xüsusda varid olmuş hədislərə nəzər salsaq görərik ki, bərəkət yeməyin istənilən yerində ola bilər. Ola bilər ki, yediyi tikədə olsun, yaxud barmaqlarda qalmış olsun, yaxud qabın dibində qalmış olsun, yaxud da yerə düşən tikədə olsun. Peyğəmbər sallallahu aleyhi və sələm müsəlmanlara yeməyin bir tikəsini belə şeytana buraxmamağa əmr edir. İbn Hibban rahimehullahın səhihindəki rivayətdə Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurur. Sizdən birinizin loxması əlindən yerə düşərsə, onu götürüb təmizləyib yesin və onu şeytana buraxmasın. Həmçinin yemək qabını dibinə kimi sivirsin. Belə ki, bərəkətin yeməyinizin harasında olduğu bilinmir. Hədisdən aydın başa düşülür ki, bərəkət yeməyin istənilən yerində ola bilər. Bir qədər əvvəl qeyd etdik ki, çəngəl, qaşıq və bıçaqla yemək caizdir. Lakin diqqət etsəniz görərsiniz ki, dünyanın demək olar ki, hər yerində, hətta müsəlman ölkələrində, yeməkxanalarda çəngəl yemək yiyən adamın sol tərəfinə qoyulur. Sanki insanlar bilərəkdən şeytana bənzəməyə çalışırlar. Xüsusilə qeyd etmək lazımdır ki, əgər adam sağ əlindəki şikəslik, yaxud bir yara və ya başqa buna bənzər üzürlü bir səbəbdən dolayı sağ əli ilə yiyə bilmirsə, sol əli ilə yiyə bilər. Və nəhayət, hədisdəki cümzə ədəb yeməyin qırağından yiyib ortasını axıra saxlamaqdır. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurur. Yeməyin qırağından yiyin. Ortasını axıra saxlayın ki, bu yemək sizin üçün bərəkətli olsun. Muhammədin canı əlində olan Allaha and olsun ki, siz Sasani və Bizans məmləkətlərini fəth edəcəksiniz. İş o yerə gəlib çatacaq ki, yemək çoxalacaq, lakin üzərində Allahın adı çəkilməyəcəkdir. Yəni, bəziləri yemək yedikdə Bismillah deməyi unudacaq. Bu hədisi Əbu Davud rəvayət etmiş və Şeyx Albani onun səhih olduğunu demişdir. Başqa bir rəvayətdə də Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurur. Bərəkət yeməyin ortasına inir. Elə isə yeməyin ortasını axıra saxlayın ki, bu yemək sizin üçün bərəkətli olsun. Ənəs ibn Malik radiyallahu anhdan rəvayət olunan hədisdə o demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm yeməyi bitirdikdə üç barmağını yalayar və deyərdi. Birinizin əlindən loxması yerə düşdükdə onu təmizləyib yesin və onu şeytana saxlamasın. Ha belə o, bizlərə qabı da yalamağı buyuraraq deyərdi. Siz bərəkətin yeməyin harasında olduğunu bilmirsiniz. Yemək əsnasında yerinə yetirilən ədəblərdən biri də budur ki, yeməyi isti-isti yeməmək. Bu xüsusda rəvayət edilmiş hədisdə Əbu Hüreyra radiyallahu anh demişdir. Yeməyin buxarı getməyincə ondan yeyilməməlidir. Hədisi Beyhəqi rəvayət etmiş və Şeyx Albani onun həsən olduğunu demişdir.
Yemək əsnasında yerinə yetirilən ədəblərdən biri də budur ki, süfrədə yemək yeyərkən başqa adamların ağzına baxmamaq, yemək əsnasında tüpürmək, burnu silmək və başqa bu kimi başqalarını iyrəndirəcək hərəkətlər etməmək. Həmsinin yemək əsnasında yerinə yetirilən ədəblərdən biri də budur ki, adətən bir-bir yiyilən şeyləri, məsələn, xurma, zeytun və s. cəmaatlə birlikdə yedikdə 2-2 yeməmək. İmam Buxari rəhməhullah rəvayət etdiyi hədisdə İbn Ömər radiyallahu anhəmə demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm 2-2 xurma götürüb yeməyi qadağan etmişdir. Ancaq aranızdan birinin digərindən izin istəməsi istisnadır. Yəni, izin istədikdən sonra 2-2 də götürüb yemək caizdir. Həmçinin, xurmanı yeyərkən onun tumunu ağızdan çıxardıb, iki barmağın, işarə və orta barmağın üstünə qoyaraq atmaq, Rasulullah sallallahu aleyhi və sələmin bizə öyrətdiyi yemək ədəblərindəndir. İmam Müslimin səhihində rəvayət edilmiş hədisdə Abdullah ibn Busr radiyallahu anh xəbər verir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xurma yeyərkən onun tumunu ağzından çıxardıb, işarə və orta barmağının üst tərəfinə qoyar, sonra da atılası yerə atardı. Bu hədisi izah edən alimlər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə edirdi ki, ağzından çıxartdığı tumun üstündəki ağız suyu onun barmaqlarının uclarına dəydikdən sonra ikinci kərə qabdan xurma götürdükdə bu ağız suyu o biri xurmalara dəyməsin və həmin qabdan xurma götürüb yiyən digər adamlar bundan iyrənməsinlər. Subhanallah, Peyğəmbər sallallahu aleyhi və sələmin əxlaqına bir baxın. Baxmayaraq ki, onun ağız suyu təmiz və mübarək idi. Hətta sahabələr onunla təbarruk edərdilər. Lakin buna rəğmən belə edir ki, digərlərinə örnək olsun. Qeyd edək ki, zeytun və başqa bu kimi istənilən tumlu meyvəni buna qiyas etmək var. Həmçinin yemək yeyərkən bəzi yeməkləri bir-birinə qarışdırmamaq da yemək ədəblərinə aiddir. Bu xüsusda İbnül Qayyim rahiməhullah Zadülməəd əsərində demişdir. Kim Rasulullah sallallahu aleyhi və sələmin nələr yediyini araşdırsa, görər ki, o heç vaxt balıqla südü, yaxud südlə turş bir şeyi, yaxud iki acı yeməyi, yaxud iki soyuq yeməyi, yaxud iki qatı yeməyi, yaxud iki qəbizli yaradan yeməyi, yaxud iki qarını işlədən yeməyi, yaxud iki ağır yeməyi, yaxud iki yüngül yeməyi, yaxud iki qeyri-adi yeməyi bir-birinə qatıb yeməzdi. Həmçinin iki müxtəlif yeməyi, qəbizli yaradan yeməklə qarını işlədən yeməyi, yaxud tez həzm olunan yeməklə gec həzm olunanı, qızarmış yeməklə soyutma yeməyi bir yerdə yeməzdi. Ha belə təzə yeməklə köhnə yeməyi, yaxud südlə yumurtanı, yaxud da ətlə südü bir-birinə qatmazdı. Yeməyi çox isti halda yeməz, ha belə dünəndən qalan yeməyi də qızdırıb yeməzdi. Xarab olmuş, yaxud çox duzlu, yaxud çox sirkəli yeməkləri də yeməzdi. Belə ki, bu qaydada yemək insanda bir çox xəstəliklər əmələ gətirir. Yemək ədəblərinin üçüncü qisminə, yəni yeməkdən sonra yerinə yetirilən ədəblərə gəlincə, birincisi, yeməkdən sonra Allaha həmd etməkdir. İmam Müslimin rəvayət etdiyi hədisdə Rasulullah sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Allah yemək yedikdən və ya su içdikdən sonra ona həmd edən bəndəsindən razı qalır. Hədisdən aydın başa düşülür ki, yemək yedikdə hər loxmanı yedikdən sonra əlhəmdülillah deməyə lüzum yoxdur. Yeməyi tam bitirdikdən sonra həmd etmək gərəkdir.
həmd xüsusunda ayrıca hədislər rəvayət edilir. Məsələn, İmam Buxari və Müslimin səhihlərində rəvayət edilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yeməyini bitirdikdən sonra deyərmiş. Elhamdülillahi'llezî et'amana ve sakana ve cealenel muslimin. Bizi yedirdən, bizi içdirən və bizi müsəlman edən Allah'a həmd olsun. Həmçinin İmam Buxari'nin digər rəvayətində deyilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yeməyini bitirdikdən sonra deyərmiş. Elhamdülillahi hamdan kəsirən, tayyiban, mübarəkən fih. Qayra məkfiyyin və la müvəddəin və la müstəğnən anhu Rabbənə. Rabbimiz Allah'a həmd olsun. Özü də çoxlu, xoş, mübarək, sonsuz, ardı arası kəsilməyən, onsuz kesinmək mümkün olmayan bir həmd. Yenə İmam Buxari'nin rəvayətində xəbər verilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yeməyini bitirdikdən sonra deyərmiş. Elhamdülillahi'llezî kefâna ve ervâna gayra mekfiyyin ve lâ mekfûrin. İhtiyacımızı ödeyen ve susuzluğumuzu yatıran Allah'a həmd olsun. Özü de sonsuz ve inkar olunmayan bir həmd. İmam Tirmizi'nin Sunen eserinde de haber verilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yemeğini bitirdikten sonra deyermiş. Elhamdülillahi'llezî et'amani hâzâ ve razakanîhî min gayri havlin minni ve lâ kuvve. Bunu mənə yedirden ve özüm heç bir kudret ve güç sərf etmeden onu mənə bəxş edən Allah'a həmd olsun. İmam Abu Davud'un Sünen eserinde rivayet edilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yemək yedikdən və ya su içdikdən sonra dua edib deyərdi. Elhamdülillahi'llezî et'ama ve saqa ve sawwaghahu ve ce'ale lehu mahraca. Bizə yemək içməyi bəxş edən, onu udmağı, sonra da ifraz etməyi asanlaşdıran Allah'a həmd olsun. İmam Əhmədin Müsnəd əsərində də rivayet edilir ki, Rasulullah sallallahu aleyhi ve sellem yemək yedikdən və ya su içdikdən sonra dua edib deyərdi. Allahumma et'amta və əsqayt və hədəytə və əhyəyt. Fələkəl hamdu alə mə ə'təyt. Allahım, yemək içməyi bəxş edən, hidayət verən və dirildən sənsən. Verdiyin hər bir nimətə görə sənə həmd sənalar olsun. Hər sən müsəlmana yeməyini bitirdikdən sonra sadəcə əlhəmdülillah demək yetər. Lakin yaxşı olar ki, bu xüsusda sünnədə varid olmuş duaların hamısını öyrənsin və imkan daxilində bu dualar etsin. İmam Müslim rahimehullahın səhihində rivayet edilir ki, Rasulullah sallallahu aleyhi və səlləm sahabəsinin evində yemək yemiş və onun üçün belə dua etmişdir. Allahümə ət'im mən ət'amani və əsqi mən səqani. Allahım, mənə yemək verənə yemək ver, su verənə də su ver. Bu da həmçinin yemək ədəblərinə aiddir. Sənə yemək verən və sənə su verən adam üçün Allaha dua etmək. İmam Müslimin rivayet etdiyi digər hədisdə də xəbər verilir ki, Rasulullah sallallahu aleyhi ve sellemin sahabəsinin evində yemək yemiş və ev əhli üçün belə dua etmişdir. Allahumma barik lahum fima razaqtahum wa ghfir lahum warhamhum. Allahım, onlara verdiyin ruzunu bərəkətli et. Onları bağışla və onlara rəhmet. İmam Abu Davudun Sünen əsərində də rivayet edilir ki, Rasulullah sallallahu aleyhi ve sellem orucunu astıqda belə dua edərdi. Zəhəbə zəmanu və bətəllətil uruq və səbətəl əcru inşallah. Susuzluq getdi, ədamarlar islandı. Allah istəsə, savab yazıldı. Yenə İmam Abu Davudun Sünen əsərində rivayet edilir ki, Rasulullah sallallahu aleyhi ve sellem Sa'd ibn Ubadə radiyallahu anh'ın evində iftar etmiş
ve ev ehli için böyle dua etmiştir. Aftara indakumus saimu ve akele ta'amukumul ebrar ve sallet aleykumul melaike. Oruç tutanlar sizde iftar açsın, yemeğinizi yaxşı adamlar yesin, melekler de sizin için dua etsin. Qeyd edək ki, bu duaların əksəriyyəti Müsəlman Qalası adlı kitabda zikr edilir. Və bu duaların hamısı yemək ədəbinə aid olan dualardır. Yəni, yeməyi yiyib qurtardıqdan sonra edilən dualar. Yeməkdən sonra yerinə yetilən ədəblərin ikincisi, əlləri yumaq və ya dəstəmaz almaq məsələsidir. Əvvəldə qeyd etdik ki, yemək yedikdən sonra barmaqları yalamaq gərəkdir. Və əgər barmaqları yaladıqdan sonra onların üzərində yeməyin qoxusu qalmışsa, o halda əlləri yumaq caizdir. Dəstəmaz alıb almamaq məsələsinə gəlincə, bu xüsusda rəvayət edilmiş hədisdə Ummu Sələmə radiyallahu anh demişdir. Bir dəfə mən Rasulullah sallallahu aleyhi və sələmin qabağına bir parça qızardılmış ət qoydum. O, ətdən yedikdən sonra qalxıb dəstəmaz almadan namaz qıldı. Bu hədisi İmam Əhməd Tirmizi rəvayət etmiş, Şeyx Albani Muxtəsəri Şimal əsərində onun səhih olduğunu demişdir. Bu dəlildir ki, yemək dəstəmazı pozan amillərdən deyil. Bu da alimlərin əksəriyyətinin rəyidir. Sahabələrdən Əbu Bakr, Sıddıq, Ömər ibn Xattab, Osman ibn Affan, Əli ibn Əbi Talib, Abdullah ibn Məsud, Əbu Darda ibn Abbas, Abdullah ibn Ömər, Ənəs ibn Malik, Cəbir ibn Samura, Zeyd ibn Səbit, Əbu Musa Əşəri, Əbu Hureyra, Ubey ibn Kəb, Əbu Talha, Amir ibn Rabi, Əbu Umamə, Ayşə, radiyallahu anhum. Hamısı burayda olub. Habilə tabinlərin əksəriyyəti, həmsinin Əbu Hanifə, Malik, Şafi, Əhməd, İshaq ibn Rahiyyə, Yahya ibn Məyin, Əbu Səvr, Əbu Xeysəmə, Rahiməhumullah, burayı dəstəkləmişlər. Yalnız dəvə əti istisnadır. Çünki bu xüsusda ayrıca səhih hədis barid olmuşdur. Cəbir ibn Səmura radiyallahu anh rəvayət etmişdir ki, bir nəfər Peyğəmbər sallallahu aleyhi və səlləmdən qoyun əti yedikdən sonra dəstəmaz almalıyam mı? Deyə soruşdu. Peyğəmbər sallallahu aleyhi və səlləm istərsən al, istərsən alma, deyə buyurdu. Adam yenə soruşdu. Bəs dəvə əti yedikdən sonra necə? Dəstəmaz almalıyam mı? Peyğəmbər sallallahu aleyhi və səlləm bəli, dəvə ətindən sonra dəstəmaz almalısan, deyə buyurdu. Bu hədisi İmam Müslim rəvayət etmişdir. Və nəhayət, üçüncü ədəb ağzı yaxalamaqdır. İmam Buxarinin rəvayət etdiyi hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələri ilə birlikdə sıyıq yedikdən sonra ağzını yaxalamış və dəstəmaz almadan sahabələrinə namaz qıldırmışdır. Sonda hamımızın adından Peyğəmbər sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahumma qfir lənə zunubənə, və vəssə lənə fidərinə, və bərik lənə fiymə rəzəqtənə. Allahım, günahlarımızı bağışla, yaşadığımız yeri genişlət və bizə verdiyin ruzunu bərəkətli et. Allahumma inə nəsəlükə ilmən nafiə, və rizqan tayyibə, وعملا متقبلا اللهم səndən faydalı elm təmiz ruzi və məqbul olan əməl diləyirik subhanak allahumma wa bihamdik əşhedü en la ilaha illa ent estəğfiruka və etubu ilik